İmam Hüseyin Aleyhisselam'ın insanında Ehl-i Beyt imamlarının Allah'la olan aşık, meşhur münasebetlerinden danışılacak. Hazreti İmam Hüseyin Aleyhisselam bir eşk mektebidir. Allah'a aşık olma mektebidir. Ve bununla beraber özü de aşık olunandır. Peygamber ümmeti, Hazreti Emirü'l-Müminin taraftarları Hazreti İmam Hüseyin Aleyhisselam'a aşıktırlar. Ama Seyyid Aziz de buyurur ki, herkes ki Hüseyin tek olmaz aşık, zövki, elemi, sefanı bilmez. Herkes ki Hüseyin tek olmaz aşık, zövki, elemi, sefanı bilmez. Nuş eylemeyen mey-i belanı, keyfiyyet-i kerbelanı bilmez. Yani bela meyini içmeyen kerbelanın keyfiyyetinin ne olduğunu hardan bilir? Kerbelanın ne olduğunu hardan bilir? Bugün binlerle, milyonlarla insan o kerbelaya gidirler, bu saatte orada vardılar, ömürler. O eşkin, o eşk şamının etrafına pervane olmak için gidenlerdiler. Allah Teala bizleri de o eşk kervanının üzvlerinden, dillerinden biri eylesin inşallah. Ve inşallah sözü, tebrik için sözü mescidimizin ahmadlı gazisi, o meclisinde de teşkilatçılarından olan alimimiz Hacı Rauf kardeşimize sözü veriyor. Salavat şiir esamlısı. اللهم صل على محمد وعلى محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع الذنوب أبي القاسم محمد بسم الله الرحمن الرحيم ويطعمون الطعام على حبه مسكينا ويتيما واسيرا صدق الله العلي العظيم محترم مولود اشتراكçıları Allah Teala bu güzel mevludumuzu bize mübarek eylesin inşallah. Ben ilk önceden Kafkas Müslümanları İdaresi'nin sevdi Şeyh Hazretlerinin salamlarını size çaktırdım ve nezirliket bize çatdırır ki, inşallah burada güzel alimlerimiz var. Ki bilir gelinden ilimleri, sabahlarıyla bugün Azerbaycan cemiyetinde inançlı insanların içerisinde kifayet veren nüfuza malıştılar. Bu alimlere teşekkür edirik ki, gelirler, davetimizi kabul edirler. Burada iştirak eden İmam Hüseyin aşıklarına teşekkür edirik ki, güzel vaxtlarından istifadə edirlər, məclisə ziynət verirlər, onlara teşekkür edirik. Teşekkür ederim o insanlara ki, onlar o meclisin teşkilinde maddi cahitlerin kömü olurlar, desteği olurlar. Ve meddaflarımıza teşekkür ederim. Onlar öz güzel sesleriyle meclise feyiz verirler. Bu ay Şaban aydı bilirsiniz. Rahmet, bereket dolu bir aydı. Ay Peygamberimize mahsustur. Hz. Resulullah buyurur ki, sallallahu aleyhi ve sellem, Şaban benim ayımdır. Bu ay dualar kabul olan aydı. Bu ay rahmet, bereket dolu bir aydı. Bu aya daha bir güzelliği, daha bir özelliği veren, bu ayda dünyaya gelen büyük varlıklar, mevlutlar, ki imamlarımız məxsusən bugün meclisine, nuruna, ışığına yığışdığımız İmam Hüseyin Aleyhisselam mevludu bu aydadır, Şaban ayındadır. İmam Hüseyin Aleyhisselam'ın kardeşi, Kərbəla qəhrəmanı, Əbəl Fəzağanın mövludu bu aydadır. Yəni bu günlər o günlərdir. Kərbəla şəhidi İmam Hüseyin Aleyhisselam, Kərbəla şahidi İmam Zeynəl Abidin Aleyhisselam, İmam Səccad Aleyhisselam mövludu bu aydadır. Ələmdar Əbəl Fəzağanın mövludu bu aydadır.
Bu mövlud olmaqla bərabər biz məclisə ki yığışırıq, bu böyük şəxslərlə bərabər İmam Hüseyn əleyhissalamın balası Kərbəla cavanlarının qəhrəmanı, peyğəmbərə oxşayan Şibhi peyğəmbər Əli Əkbərin də mövludu Şaban ayındadır. Və yolunu intizarla gözlədiyimiz haqqın, ədalətin zadısı İmam Zaman ağanın da mövludu Şaban ayındadır inşallah. Allah həm bugünkü gündə bu mövludları bizə mübarək eləsin, həm bu ayı bizə mübarək eləsin, həm bu cümə günü bizə mübarək eləsin. Baxın, biri digərindən o qədər neymətlər elə bil sanki nur, Allahın nuru, elə bil həqiqətin sözün əsl mənasında bugünkü gündə yer aləminə nazil olur, şanlı olur. Necə İmam Hüseyin əleyhissalamın mövludunda və ya cümədə dedim, mələklər dəstə-dəstə yer aləminə nazil olardı. Həm də hədislərimizdə var, dəvələrlə biz bunu deyir ki, belə məclislərdə mələklər özləri iştirak edirlər. İmam Hüseyin əleyhissalam haqqında danışmaq, ümumiyyətlə bu böyük varlıqlar haqqında danışmaq şərəfli olduğu qədər də çətindir. Çünki hər dəfə biz bu mövzulara toxunanda, İmam Hüseyin əleyhissalamın mövludundan danışanda alimlər deyirlər ki, İmam Hüseyin əleyhissalam istisna şəxsdir ki, istisna varlıqdır ki, onun mövludunda həm şadiyanlar var, həm qəmbüsələr var. Çünki bir yandan mövlud və İmam Hüseyin əleyhissalam deyəndə bizim gözümüzdə, beynimizdə, zihnimizdə, təfəkkürümüzdə Kərbəla, Muharrəm ayı, Aşura hadisəsi canlanır. Mən bir neçə dənə məqama, yəni bir neçə dəqiqəliyə toxunum, çünki təbrik deyəcəm, burada gözəl ustadlar var, onlardan istifadə edəcəm. Həzrət əleyhissalam buyurur ki, nə qədər ki Peyğəmbər sağ idi, həyatlı idi, İmam Həsənlə İmam Hüseyin əleyhissalamın İmam Əliyə müraciəti, bir İmam Həsən mənə ya Əbəl Hüseyin deyərdi, İmam Hüseyin mənə ya Əbəl Həsən deyərdi. Məni heç vaxt adıyla və ya ata çağırmayıblar. Onlar həmişə Peyğəmbəri həyatlayacaq, Peyğəmbəri ata çağırırlar. İmam Həsən İmam Hüseyin əleyhissalam üçün buyururlar ki, onun əxlaqi keyfiyyətlərindən heç vaxt qardaşı İmam Həsəndən qabağa önə keçməz. Heç bir işlə. Gözləyərdi İmam Həsən əleyhissalam o işi görərdi, o addımı atardı, təşkil verərdi. Sonra İmam Hüseyin əleyhissalam onunla bərabər onun dediyinə qarşılaşırdı. Ondan qabağa gəlməzdi. Bazısı Kərbəla şahidi, Aşuranın şahidi və Kərbəlanı, Aşuranı dünyaya çatdıran, məktəbi dünyaya çatdıran xanım Zeynəb salamın əleyhə üçün yazırlar ki, İmam Hüseyin əleyhissalam haçan görərdi, bazısı xanım Zeynəb onlara gələrdi, onun yanına gələrdi, ayağa durardı, öz yerini ona verərdi. Eynən, daim ki, o oturmasaydı, İmam Hüseyin əleyhissalam oturmazdı, əyləşməzdi. Və İmam Hüseyin əleyhissalamın bütün o hərəkatında, o gözəlliklər öz yerində biz bir nöqtədə daha çox yanırız ki, İmam Hüseyin əleyhissalam yaxşılığa dəvəl və pislikdən çəkindirmək onun əsas hədəfinin əsas məqamlarından biri oldu. Və İmam Hüseyin əleyhissalamın indi bir Qurandan bir ayə oxudum. Bu tək Əzəl Əli əleyhissalam ağlarının Fatimə-i Zəhrəyə yox. Elə bu ailənin bütün üzvlərindən aiddir ki, özləri istədikləri halda istədiklərindən verərdilər kimə? Quran buyurur ki, miskinə, yetimə və əsirə. İnsan İmam Hüseyin əleyhissalam Əhl-i Beyt məktəbinə baxanda bu işləri özünə, öz ruhunə oturtmalıdır. Və hər kəs öz həyatında bu cür ola bilsə, bugünkü gündə kifayət qədər yetimlər də var, miskinlər də var, əsirlər də var, ehtiyac var insanlarda. Mən İmam Hüseyin əleyhissalamın həyatını oxuyanda gördüm qısa-qısa İmam Hüseyin əleyhissalamın həyatını yazıblar. Bir yerdə rast gəldim ki, İmam Hüseyin əleyhissalam həmişə sədəqə verilirdi, qənddən və yaxud şəkərdən sədəqə verirdi. İmamdan sual edirlər ki, niyə sən qənddən, şəkərdən sədəqə verirsən? Həzrət bu ki, mən çünki onları çox istəyirəm. Qəndi, şəkəri, özümün ona çox istəyirəm. Məhəbbətim bu. Və Qur'an ayəsini misal gətirir ki, bir xoşladıqlarınızdan bağışlamadıqca yaxşı insan olmaq dərəcəsinə çatmaz insan. İnsan görə xoşladığından, istədiyindən belə bilsin. Xoş o insanın halına ki, xoşladığından, istədiyindən belə bilər. İnsan üçün də insanın ən çox xoşladığı, sevdiyi bəzən bilər ki, düzdür insanın övladı da, malı da, bəzən elə şeylər var ki, insan əziz olur.
Amma insan üçün ən əziz olan insanın öz canıdır. İmam Hüseyn Kərbəlada həm qardaşından, həm övladlarından, həm əl-əsrlərdən və sonda insanın, dedim ki, özündən çox insan heç kim istəmir. Özündən belə keçməyi bacardır və özündən keçə bilən insan Allah haqqında bu məqam sahibi olur. Onlar qismən aramızda olmasa da daim insanların ruhunda yaşayırlar. Əbədində Allahın andını, izzətinə, zəlalına, bu günlər fadimlə Allah Teala dünya vaxtlərində bizi İmam Hüseyn Əleyhissalamdan ayrı salmasın inşallah. Allah bu mövcudumuzda mübarək eylesin. Allahın andını, izzətinə, zəlalına, böyülünə fadim. Gün o gün olsun. İşğal olmuş torpaqlarının düşmən tapdağından azad olsun. O İmam Hüseyn Əleyhissalam ki, şəhidlər arasıdır, Kərbəla qəhrəmanıdır. Bizim də nə qədər şəhidlərimiz olur ki, bilirsiniz, torpaqlarımızın işğalı uğrunda, torpaqlarımızın azadlığı uğrunda ki, bunlar canlarını şəhid verirlər, inşallah onların qanı yerdə qalmasın. Məhz bu günün xatirinə biz gedək, elə o şəhidlərimizin adından gedək o işğalı uğrunda torpaqlarımızda İmam Hüseyn Əleyhissalamın məclisini keçirək, o mövlud günlərini orada keçirək, belə tədbirləri orada keçirməyi Allah-u Teala bizə nəsib eləsin. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.